COP29 çərçivəsində Fövqəladə Hallar Nazirliyinin moderatorluğu ilə radiasiya və iqlim dəyişikliyi, yeni çağırışlar mövzusunda tədbir keçirilib. Tədbirdə Fövqəladə Hallar, rəqəmsal inkişaf və nəqliyyat, kənd təsərrüfatı, energetika, ekologiya və təbii sərvətlər nazirlikləri, Dövlət Su Ehtiyatları Agentliyi və Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi nümayəndələri iştirak edib. Tədbirdə çıxış edən Fövqəladə Hallar Nazirliyi Nüvə və Radioloji Fəaliyyətin Tənzimlənməsi üzrə Dövlət Agentliyinin rəsmisi Nicat Əliyev ölkəmizdə nüvə və radioloji fəaliyyətin təhlükəsizliyinin təmin edilməsi, bu sahədə infrastrukturun gücləndirilməsi, fövqəladə hallara hazırlıq, radioaktiv tullantıların təhlükəsiz idarə edilməsi, ətraf mühitin radioloji monitorinqi və qorunması istiqamətində görülən işlərdən bəhs edib. Sonra çıxış edənlər mövzunun əhəmiyyətini qeyd edərək iqlim dəyişikliyi ilə əlaqədar nüvə və radioloji fəaliyyət sahəsində qarşıda duran məsələlərdən danışıblar. Tədbirdə mövzu ətrafında geniş fikir mübadiləsi aparılıb, suallar cavablandırılıb.